Salam değerli izleyicilerimiz, aziz kanalımızın abunəçiləri, növbəti bir mənzilimizi salamlayırıq. Yeni Yasamalda Dadaş Münyazada küçəsində mərkəz yol hissəsində yeni təmirdən çıxmış 2 otağa düzəlmə 62 kvadrat ümumi sahəyə malik bir mənzili sizlere təqdim edəcəyik. Mənzilimizin gözəl mənzərəsi var, gözəl yerləşmə yeri var. Yeni Yasamalda Bəyaz Marketin yanında yeni tikili binada 2 otağa düzəlmə 62 kvadrat ümumi sahəyə malik bir mənzildir. Təqdimatdan önce xahiş edirəm, videomuzu beğenin, sona kadar izleyin ve bu sayede mənzil aktaran herkes tezlikle bizim kanalımızda olan videolara tez bir zamanda el satan şekilde çatacaqdır. Giriş kapımızdır, giriş kapıdan mənzilə daxil oluruq, əzizləyicilərimiz. Baxın, belə bir dəhliz hissəmiz var. Girişdə sağda quraşdırılmış gardrob mebelimiz mövcuddur. Belə bir gardrob hissə var. Dərinliyi 1 metrdən çoxdur, bura rahatlıkla lazım olan artıq əşyalarınızı, üst geyimlərinizi yerləşdirə biləcəksiniz. Giriş koridor hissəsindəyik mənzilimizin. Döşəmə otaqlarımıza palat parketdir. Burada bizim qonaq otağımız oldu, əzizləyicilərimiz. Baxın, belə bir geniş qonaq otağımız var. Yəni, TV stand ora çıxarılıb. Gözəl və keyfiyyətli aboylarımız var. Döşəmə palat parketdir. Kombi barmaqlıqları mənzilin qiymətinə daxildir. Kombi və kombi barmaqlıqları mənzilin qiymətinə daxildir. Ev sahibi tərəfindən quraşdırılacaq. İstəyən şəxs olarsa qiymətli razılaşma əsasını özünün kombisi vardırsa özü də gətirib yerləşdirə bilər. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Belə bir sanitar qovşağımız var. Gördüyünüz kimi aksesuarlarımız da yerləşdirilir. Mənzilin mətbəxi burada olub, əvvəl, baxın, əvvəl bura mənzilin mətbəxi olub, yəni belə bir mətbəx hissə olub, mətbəxi ev sahibi bu hissəyə gətirib, iki otağa düzəlmişdir və belə bir quraşdırılmış mətbəx hissəmiz var, şaxtamız mövcuddur, çünki sanitar qovşağının şaxtası burada yerləşir, havalandırma qoşub aspiratoruna, yəni oraya yerləşdirib havalandıra bilərsiniz. Belə bir mətbəx hissəmiz var, mənzilimizdə də qaz su işıq təminatı daimdir, sənət də kupçadır. Birbaşa notarial qaydada asan xidmətdə alıq-satıq edə bilərsiniz. Burada isə yataq otağımızdır. Gördüyümüz kimi gözəl bir yataq otağımız var. Şərq istiqamətinə baxır mənzilimiz. Üzü köhnə yasamalı inşaatçılar metrosuna baxış var. Mən çıxım eyvanı da sizlərə göstərim. Baxın, belə bir eyvanımız var. Səliqəli təmir olmuş. Hazır şəkildə bir eyvanımız mövcuddur. Və qabağı da açıqdır, havası gözəldir, şəhərə gözəl görüntüsü var, baxın. Gördüyünüz gibi bu şəkildədir. Əsas yolun kənarındadır. Baxın, orada Bəyaz Market, Yasamal Mall və biraz irəlidə Bravo Market yerləşməkdədir. Mənzilimizin qiyməti başlanğıc olaraq 95 min manatdır. Real alıcıya indirim olunacaqdır. Daha dolğun və ətraflı məlumat üçün qeyd elədiyimiz əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilər. Mənzilə əyani şəkildə baxa bilərsiniz. Buyurun, sağ olun. Növbət çəkilişdə görüşənə dək Allah alına və satına xeyir versin.